Azərbaycan şəxsiyyətinə salam. Azərbaycanda su ehtiyatlarıyla bağlı məqamlara toxunanda həmişə yaddan çıxarmaq lazım deyil ki, içməli su ehtiyatlarıyla bağlı problemlər olur. Və söhbət təkcə Azərbaycandan getmir. Ümumiyyətlə, son illər dünyada içməli su ehtiyatıyla bağlı problem mövcuddur. Yay aylarında bu özünü daha çox biruzə verir. Və bir qayda olaraq, həmişə fikirləşirik ki, eləcə də deyirik ki, mütləq içməli su ehtiyatlarına qənaiyyətlə yanaşmalıyıq. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Azərsu Açıq Səhmdar Cəmiyyətinin Mərkəzi Mühəndis Sertifikasiya Xidmətinin rəisi Aydın Abbasov Real İnterviewdə qonağımızdır. Aydın mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Yadımdadır dəvətinizə görə. Buyurun. Yadımdadır ki, məhz ötən il belə yay dövründə biz bir qayda olaraq içməli su ilə bağlı olan problemlər danışırdıq və həqiqətən də içməli su ehtiyatları ilə bağlı qıtlığın varlığını hiss eləyirdik. Adi vətəndaş olaraq hiss eləyirdik. Ötən il və bu il nisbətini əvvəlcə götürək. İndi həmin o məsələ öz həllini tapmaq istiqamətində gedir, yoxsa dünyada bu problem necə varsa, Azərbaycanda da özünü elə göstərir? Çox sağ olun, suala görə. İlqar mənim, keçən ildən bir ili biz müqayisə edəcək. Xeyli bu keçən ilki sınaqlar dövrü deyək ki, bu su qıtlaşmasının, beynəlxalq o iqlim şəraitində, qloballaşma istilik şəraitində olunmasından və məlum cənab prezidentin sərəncamı Azərbaycanda 2178 nömrəli sənədi sudan səmərəli istifadə olunma işçi komissiyanın yaradılması, bütün o aidiyyəti mütəxəssislərin bu sahəyə cəlb olunmasında xeyli bizim içməli su ehtiyatlarının bu ilə hazırlanmasında sudan səmərəli istifadə istiqamətləri üzrə suların bölgüsünün düzgün aparılmasında, elektron su balansının düzgün çıxarılmasında və onun içməli su üçün birinci növbədə yönəldilməsində müəyyən addımlar atılmışdır, işlər görülmüşdür. Həm dövlət tərəfindən, həm bizim Azərsu tərəfindən, həm aidiyyəti bizdən su olan Melorasiya Su Təsərrüfatı Nazirliyindən bizim əsas su götürdüyümüz hissələr onlarla əlaqədar olaraq xeyli bu məsələlərdə ciddi çotun düzgün qurulmasında atılan addımlar xeyli bizim işlərimizə kömək etmişdir. Məsələn, keçən ilin bu ayını götürüb, eyni ayını götürsən, siz bilirsiniz ki, istilik dərəcəsi xeyli dəyişmişdi, artmışdı. Buna baxmayaraq, bizim bugün əhalinin istiliyin artdıqsa, əsasən də bu suyun ən böyük tələbatçısı bizim Abşeron yarımadasıdır. Ümumiyyətlə, bizim əhaliyə verdiyimiz suyun 60-63% həcmin Abşeron yarımadası götürür suyun, içməli suyun tələbatını. Və bu istiqamətdə bizim Ceyranbatan su hövzəsində lazım ehtiyatlarına, əlaqədar təşkilatlarına və dövlətin köməkliyinə biz yaratmışıq. Yəni, yay mövsümü tam tələbatına uyğun olaraq, Abşeron yarımadasında su təhsilatının təminatı üçün artan tələbatı nəzərə alaraq o istiqamətdə addımların təminatını yaratmışıq. Qurğularımızın Abşeron yarımadasını təmin etmək üçün qurğularda lazımı profilaktik işlər və işlərin aparılması görülmüşdür və bunların nəticəsidir ki, mayın 2-ci 10 günlüyü və iyunun bu 20 günündə siz gördünüz ki, anormal istilik şəraitində olmasına baxmayaraq, keçən ilə nisbətən bir il biz bu təminatı qarşılaya bildik. Amma bu deməkdir, ölkün nə qədər tələbat varsa da bunu artırmalısın. Bir qurğunun da bir gücü var, gətirici xətlərin də bir gücü var, şəbəkənin də bir gücü var. Bu artım istiqamətlərində müəyyən işlərin də biz abonentlə işlərin qurulması istiqamətində də müəyyən addımlar atmışıq. Və sizin televideniyə, digər Respublikanın televideniyəsindən görürsünüz, bir neçə sujetlər hazırlanmışdır ki, əhalidən sudan səmərəli istifadənin təmin edilməsi, qeyri-qanuni müdaxilələrin aparılması, bu sahələrdə mübarizələrin aparılması işləri aktivləşmişdir. Əsas məsələlərdən də biri bizim əhaliyə çatdırılan suyun səmərəli istifadəsini təmin etmək. Bu səmərəli sudan istifadə, qənaətli istifadənin yanaşması özü baxışlarda müxtəlifdir. Ona görə də bizim birinci növbədə Abşeron yarımadasının bu anormal istilikdə birinci növbədə tələbatının təmin edilməsində əsas rollardan biri sudan düzgün istifadənin təmin edilməsidir. Ona görə də birinci növbədə əhali məişəti üçün bu su verilir. Siz də bilirsiniz ki, Abşeron yarımadasında bütün sahələrin ancaq bir mənbəyi var, o da içməli sudur bu təsərrüfatda. Ona görə də mənim müraciətim birinci növbədə əhaliyə, yerli icra orqanlarında bu suvarma sistemlərinə, yaşılıqlarla suvarma sistemlərində bunlardan
suvarmada istifadə olunan suların günüz növbələrində, isim növbələrində bunların maksimum minimumu məhdudlaşdırıb istifadəsini. Əhali birinci növbədə məişət üçün istifadəsini. Bu yuyucu maşınlar yuyulan digər yerlərdə bunların müəyyən qədər əhalinin bu anormal istiliyinin qarşılığı bizim təhsilatın dayanıqlığını təmin etmək, əhali öz suyunu yaxşı saxlamasını təmin etmək. Qarşılıqlı biz işləməsini istəyirik və bu sahə üzrə də bizim qaynar xəttimiz var. Hər bir vətəndaşın istəyir elektron, istəyir WhatsApp-la, istəyir telefon əlaqəsinin hər cür əlaqə sistemlərini qurmuşuq və hər bir vətəndaşa əks əlaqə deməli verilən zənglərə cavab sistemi qurulub və hər hansı bir qəza halında, hər hansı bir müdaxilədə vətəndaşlardan artıq dərəcə ricamız var ki, bizə bu sahələrdə dəstək dursunlar ki, bu sahədə biz səmərəli istifadə. Onda biz birgə işimizi qurduqsa da, qurulma istiqamətində addımlar ilkin atılıb. Amma bu addımların daha da inkişaf elətdirilməsi nə olursun. İkinci bizim ən böyük problemimiz, siz bilirsiniz ki, Bakı ətrafında salınan, belə deyək də, plansız yaşayış sahələrinin sürətlə inkişaf eləməsidir. O zonaların baş planları yoxdur. Əhali tikib müxtəlif reliefdə, müxtəlif yerlərdə, bir-birindən aralı şəraitlərdə. Burada işıq, qazı nəyin qədər çəkmək asandır. Məsələn, su kanalizasiya çəkmək üçün bu şəbəkələrin həmin zonalarda ambar ehtiyatı çəkilməlidir. Magistral kəmərlər qurulmalıdır. Sonra da oradakı qəbul olunan turlantı suyun axıdırma hövzəsi məlum olmalıdır ki, bu baş planları, o yaşayış massivi kimi normal formalaşmaması orada da böyük israfçılığa gətirib çıxardır. Və bir də bağ massivi deyilən, Bakıda belə deyək də, bağ massivi deyilən, başlayır sarayın bağlarından başlayır, Pirallahiya kimi zonalar ərazilərdən düşür və burada bütün o şərq hissəni aparan bizim magistral kəmərlər oradan keçir. O zonada həddindən artıq yay mövsümündə alternativ su olmadığı üçün bütün yük Azərsuyun üzərinə düşür. Burada da bizim əhaliyə müraciətimiz oldu. Orada sanırdı, birinci növbədə hamının birinci növbədə içməli təminat ora yönəldilməlidir və sonra. Onun üçün müraciətimiz odur ki, bu sulardan şlanqlarla istifadə edən başqa alternativ suyu heç olmasa buna, heç olmasa gecə növbələrində sərin düşən vaxtı, suyun tələbatı azalan vaxtı istifadəsindən tövsiyə olunur ki, bu işlərdə bizdən bir-birimizdən dəstək olaq götürək, bu halların genişləndirilməsi. İkinci, müdaxilənin yığışdırmaq lazımdır. Biz sizə tam əminliklə deyirik ki, əhalinin qeyri-qanunu və ayrı-ayrı sahibkarların qeyri-qanunu müdaxiləsi xətlərdə qəzalara gətirib çıxardır. Bu qəzaların özünün düzəldilməsi vətəndaşın özünə ziyandır. Xeyli həmin müddətdə həmin xəttdə su verilmir. Qəza birinin dalınca o birisini dartıb eləyir. İşçilərin başqa bir tənzimləyici işçilərin qəzaya digər sahələ yönəldilməsi vaxt itkisinə səbəb olur. Bu şeyləri nəzərə alaraq əhali ilə bu yay mövsümündə, bu qlobal istiləşmə dövründəki olan əhalinin təminatını keçən ildəkindən yaxşı vəziyyətdə etap-etap biz irəliləyişimizə gedirik və ehtiyatımızı təmin edirik ki, ehtiyat arta-arta geçsin. Nə qədər su ehtiyatımız qalırsa da o sayırdı. Onun üçün də biz bir neçə istiqamətlərdə iş görürük. Bu sadaladığımda bir dənə bizim çalışacağımız odur ki, əsasən keyfiyyətli su təminatı olunsun. Bəzi yerlərdə bu yay mövsümündə biz qrafiklərin tətbiq olunması bəzən anlaşılmaz olur. Əhali tərəfindən məsələn daimə 24 saat tutaq ki, su alırdı və yaxud da ki, burada alırdı. İndi orada müəyyən qrafik. O qrafikləri hara tətbiq eləyir? Bax, həmin tərəkəndə yerlərdə, primitiv şəbəkələrdə, itkiyə böyük səbəb olan ərazilərdə, onunla da paralel şəbəkələr də çəkilir. Dövlət proqramına uyğun olaraq şəbəkələr çəkilir. Məsələn, siz baxsaq, son 5 ili, 6 ili götürsək, Bakının ətraf qəsəbələrində Meytabatdır, Digatdır, Binəqədidir, Sabunçudur, Ramanı da hansı ki, heç bir o neft ərazisində tikiləndir, Suraxanıdır. Onlarda biz şəbəkələr qurmuşuq. Bu şəbəkənin hamısını qurub qutarana kimi, deməli, o primitiv şəbəkə olan ərazilərdə biz əhali də bizim qarşılıqlı işləməliyik ki, bu işlərdə olursun. Bir də artıq dünyada hamıya məlumdur ki, artıq su bir neftin ikinci alternativi olur. Və bu su neftdə müəyyən qədər müəyyən sahələrdə keçinmək olur, amma susuz keçinmək olmur. Ona görə də artıq su bizim sərvətimizdir. Bu sərvətdən səmərəli istifadə etmək məsuliyyəti həm Azərsuyun xidmətində, həm vətəndaşın xidməti, vətəndaşın öhdəsiliyindədir. Ona görə biz bunu qarşılıq, bu sərvət bizimdir. Adəm əmin, indi burada bir məqam var. Mən qulaq asıram və bəlli olur ki, söhbət təkcə vətəndaşların sudan qeyri-səmərəli istifadəsindən kənar. Bəlli məsələdir ki, vətəndaşda bu var. İstə-istəməz bu
neyinirsə elə bu qeyri səmərəli sudan istifadə edir. İkinci bir tərəfdə məhz Abşeron yarımadası. Ümumiyyətlə Bakının özünü götürəndə suvarma məsələlərinə gələndə burada artıq dövlət strukturları, icra hakimiyyətləri birbaşa suvarma məsələləri ilə bağlı işləyirlər və həqiqətən də gündüzün günorta çağı ələxsus da belə istidə ağacları, çəmənlikləri, qazonları sulamaq əslində qalsa ağacları, qazonların özünü yandırmaq deməkdir. Sürətlə buxarlanma baş verir və salam. Və deyirsiz ki, tövsiyə edirik. Azərsu çox sakit, mədəni, normal formada yanaşır, tövsiyə xarakterli yanaşır. Amma tövsiyə xarakterli yanaşanda eyni zamanda biz kimsə də buna fikir verməyə bilər. Çünki tövsiyə xarakterlidir. Administrativ, konkret tapşırıq deyil. Məhz həqiqətən də suyun normal istifadəsi üçün tövsiyədən çıxıb daha çox belə administrativ üsul sistemlərdən istifadə eləmək daha düzgün olmazmı? Konkret bunu eləmək olmaz. Bunu eləyən konkret tədbirlər görüləcək onlara qarşı. İlqar müəllim, bilirsiniz, hər bir administrativ metodun özünün müəyyən müsbət cəhətləri də və çox mənfi fəsadları da var. Biz xidmət təşkilatıyıq. Biz məmunluq yaratmalıyıq. Vətəndaşın abonentdən istəyir bu suvarmada istifadə eləsin, istəyir evində, istəyir haradasa da. O yanaşmada biz biraz bu məsələyə bu maştabdan baxmalıyıq ki, mən xidmət təşkilatıyıq biz. Xidmət təşkilatı öz abonentinə, öz sifarişçisinə deyək də, biz yanaşmada tövsiyə verə bilərik ki, bunu istiqamətlər göstərə bilərik. Amma onunla paralel biz dövlət qurumlarla işləyirik. Biz dövlət qurumlarından şəhər salmadı, şəhər icra hakimiyyəti, bələdiyyə digər qurumlarından bayaq xatırlatdım sizə, Sərəncam var, sudan səmərələsdə. Orada konkret tədbirlər planı nəzərdə tutulub. Suvarma üçün çiləyicilərdən istifadə olunması, alternativ su mənbələrinin, qurunt sularının Bakı-Bakı ətrafı hövzələrdən istifadə olunması, turlandı sularından təkrar istifadəsi. Bunları biz administrativ qaydada, hökumət qanun qaydasından, sərəncamlarla salıb icrası bu istiqamətdə işlərimizi görürük. Dövlət də biz o hissələrdə dəstək verir. Amma vətəndaşa mən mütləq şəkildə qoyum ki, bu suyu sən buna istifadə eləmə. Bu yanaşmada xidmətin, biraz biz bir tərəfdən deyirik ki, mən vətəndaşla, abonentla məmnuniyyətli xidmətini qaldırmaq istəyirik. Bu yanaşmada biraz onun başqa forması da var. Ona görə də bu yanaşmada mən hesab edirəm ki, əsasən bu alternativ su mənbələri, suvarmalar, Bakıda mən sizə deyim ki, qurunt suları, yeraltı sular, məsələn, şərq zonasında 2 kuba kimi yeraltı qurunt suları var ki, hansı ki, bu sulardan istənilən sahibkarlara müraciət eləmişik. Sudan səmərəli istifadənin tədbirlər planında da var ki, həmin sulardan istənilən sahibkar qoşub, həmin zonada, məsələn, qaladır, Xəzər rayonu ərazisilərindədir. Yəni, artezyanlar qazıb. Hələ artizan olanlarımız da varımızdır ki, onlar da xidmətə təklif edə bilərik ki, vaxtı ilə artizanlarla Xəzər rayonuna sular verirdik. Ondan sahibkarlar özləri istifadə edib, bunları elə bilir. Yəni, bu risaklardan istifadə edilir. Metronun qurunt suları var ki, hansı ki, gündə bizdə 35-40 min kub su təkcə metrodan tərtəmiz sular çıxır, onu suvarma məqsədən istifadə edir. Bunların hamısını dövlətlə biz Ekologiya Nazirliyi biz aidiyyəti qurumlarının o tədbirlər planına salmışıq və ünvanlarla göstərmişik. Yəni, bu istiqamətdə biz işlər aparırıq. Kardinal işlər gedir və dövlət o hesabdə bizim işlərimizi qoyulur. Və su ehtiyatımızın səmərəli istifadə olunması üçün və su ehtiyatlarının artırılması üçün yəqin ki, vaxt olsa deyərik də, yəni, hardan biz ehtiyatlarımızı bərpa eləmək üçün də təkliflərimiz var. Və buyurun onda, vaxt var təkliflərimizi deyək. Yəni, təkliflərimizdən biri də bugün əsas su mənbəyi Abşeron yarımadasının Ceyranbatan su hövzəsidir. Ceyranbatan su hövzəsinin su tutumu, o gölün su tutumu 181 milyon kub metrə kimidir. Biz ildə Ceyranbatan hövzəsindən əhali üçün istifadə etdiyimiz su hadisi 300-320 milyon kub metrdir. Əhaliyə verdiyimiz su. Deməli, su dövriyyəsi bundan çox olmalıdır ki, bir yarım milyon kub metr su dövriyyəsi olmalıdır ki, bunun 320-si verində yeri də qalsın su. Bax, bu istiqamətdə İqtisadi İnkişaf Nazirinə, Nazirlər Kabinetinə, Melorasiyanın bir çox yaxşı tədbirlər lazım. Bir ona görə Ceyranbatanda bizim bugün 90%-lıq su ehtiyatımızı bərpa eləmişik. Bugün orada 28 metr səviyyə olan yerdə 27-18-ə kimi su səviyyəmiz var. Bu bizim yəni yay dövrünü keçirdəcə. Amma bu demək deyil ki, mən onu ifratçılıqla istifadə edeyim. İkinci, bizim Abşeron yarımadanın su ehtiyatını təmin etmək üçün şorlar üçün
iqtisadi texniki təhlilinin sərəncamına uyğun olaraq iqtisadi əsaslandırması hazırlanır ki, oradan 8-9 kub kimi Cərənbatan gölündə su ehtiyatının artırılması. Üçüncü xəttin çəkilməsi. Üçüncü xəttin yox, üçüncü orada su ehtiyatının artırılması üçün Abşeron kanalına və yaxud da gələcəkdə sərəncamda layihə iqtisadi əsaslandırma özünü göstərəcək ki, nələr və onun vəsait qoyuluşu nə qədər lazımdır. Çünki Şorlar 2-nin bugün 100 ildən 100 il müddətində işləyən Şorlar su mənbəyində bir kub suyun artırılması üçün dövlətə təkliflər vermişik. O bəyənilib və artıq o üzrə iş gedir. Və Oğuz Qəbələdə bir kub suyun mənbədən artırılması üçün iqtisadi əsaslandırma hazırlanır, təklif verilib. İndi o təkliflər istiqamətində layihə. Bu sular Bakıya gətirilməlidir. Gələcəkdə Bakı inkişaf Abşeron yarımadası inkişaf etsin, onun su ehtiyatı təminatı yaradılsın. Bu istiqamətdə işlərimiz gedir. Su gətirici xətlərimiz üzrə. Əsas su olması, bir də ki, gətirmə xətləri də var. Gətirmə xətlərimizin də əksəriyyəti bizim 70-ci, 60-cı illərdə çəkilib gətirilən xətlərdir. Bir dənə bizim son 2000 Oğuz Qəbələ xətti gəlib Bakıya 262 kilometr. Bir də Ceyranbatan Balaxanı Pirallaha xəttimiz çəkilib. Amma digər xətlərimiz artıq resurslarını yaşayıb. Bakıda bax, su mənbələrində qurğu tikmişik, su gətirici iki xətt çəkmişik. Amma ambarlar su ehtiyatları yaradılıb. Amma bu master planla Bakıya gətirici bir neçə xətlər qalıb ki, o xətlərin də dövlət qarşısında qoyulub və investisiya proqramlarına uyğun olaraq Ceyranbatan Qala Pirallaha 83 kilometr xətt çəkilib və böyük bir ərazi 100 illərlə su almayan Pirallaha və o digər əraziləri buralara sular aparır. Amma digər istiqamətdə, Bakının mərkəz istiqamətində Kürdən Bakıya kimi 145 kilometr xətlər 71-ci, 78-ci ilin xəttidir, resursunu qutarıb. Bu xətlərin yenilənməsidir. Kür su təmizləyici qurğunun yenilənməsidir. Şorlar su kəməri 100 yaşını keçib, artıq 103 yaşını yaşayan Şorlar su kəmərinin reabilitasiyasıdır. Bu istiqamətlər Ceyranbatandan Bakıya yeni bir qurğu tikmişik, yeni bir əlavə xəttin master planının 1600-ün çəkilməsi. Bu planlarda var, bu istiqamətlərdə biz qoymuşuq və Saray 105-də həmin xəttin bir üzvəyindən sonra ambarını tikmişik. Ramanada tutaq ki, Balaxanıdan barlarını tikmiş və digər yerlərdə bu istiqamətlər işlər gedir. Deməli, mənbənin artırılması, su gətirici xətlərdə müəyyən infrastrukturlar qurulub, amma bu infrastrukturların qurulması Bakının yeni baş planına uyğun olaraq bir də baxılır. Baxılacaq yəqin ki, və o strukturun da kompleksləşdirilməsi üçün işlərin aparılmasında inşallah istəyirik ki, dövlətin dəstəyinə, yəni bunlar xidmətin hesabına olan iş deyil, dövlətin dəstəyinə. Meqa layihələrdir bunlar. Meqa layihələrin aparılması gedir. Yəni bu layihədir. Minnətdaram Sadi mənim, çox sağ olun. Uğurlar sizə. Çox sağ olun. Azərsu Aşıq Səhmdar Cəmiyyətinin Mərkəzi Mühəndis Texniki Xidmətinin rəisi Aydın Abbasov real intervyudə qonaq idi və Aydın müəllimə qulaq asanda bəlli olur ki, həqiqətən də biz Bakıda düzdür, hər məqamda sudan istifadə edirik. Etiraf eləmək lazım ki, dərhal işdən gələn kimi düzdür, təriyirik, içməli, yemək, içmək və s. və ilaxır. Bəli, sudan istifadə edirik, deyə bilmərik ki, istifadə eləmək olmaz. Amma israf anlayışı da var da, yəni sənə 5 litr lazımsa, 5 litr istifadə edir. Mənəvi məsuliyyət. Bax, bu iki məqam biz üçün çox vacib olan məqamlardır. Belə olan halda biz yaxın bir neçə il ərzində hər halda su problemini özümüz həll edə bilərik. Salamat qalın, əsas odur.